Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 5-i, 2025-ci il. Buyurun baxın, bax, 4-cü qarna belə qızılı ala inək satılır. Bir aydır doğub əziz qardaşlar. Dişi balalıdır. Südü səhər axşam hal-hazırda mal sahibi qeyd elədi ki, 3 əmcəyindən rahat 12 litr verir. 4 əmcəyin mal sahibi qeyd elədi ki, sağanda rahat 15 litr süd verən maldır. 4-cü qarna doğub, bir aydır doğub, dişi balalıdır. Südü səhər axşam hal-hazırda 3 əmcəyindən 12 litr. Mal sahibi qeyd elədi ki, kim almaq istəyirsə, gəlsin yerində sağsın, yoxlasın, aparsın. Hayır. Yəni mən dedim malıma cavab deyin. Qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan da Masallı rayonu əziz qardaşlar. Sağımını da görürsünüz maşallah olsun. Sağımı da göz qabağındadır. Buyurun bax. Kim də real almaq istəyir, getsin yerində bax belə sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Maşallah olsun inək də görürsünüz də. Vedrəni doldurur. Super maldır. Kim alacaq Allah dönə dönə xeyrin versin, getsin yerində yoxlasın, sağsın, alsın.